çox xahiş edirəm, baxın, düz dəmir yoluna bitişik. Bax, evlərdir, tikilib. Belə yeni tikilmiş evlərdir. Yaxşı, iki mərtəbəli villadır. Və belə də davam edir. Yaxşı, bu insanlara icazə verilirsə, bu Aygün xanım ilə niyə icazə verilmir? Bax, müəmmə buradadır. Bəli, görürəm, axıra qədər beləncinə düz, heç bir metr məsafə olmaz, hamıya icazə verilib, tikiblər, əcəb deyiblər. Hə, biz də bura tutdikdir, bu tərəf. Hə, bu baş yolunu qranı tutdurlar, bir metrə. Lan, məamma buradadır, bunlara icazə verilir, birinə icazə verilər, birinə icazə vermirlər, çox maraqlıdır. Gedən o obri tərtə çəkək mi?